SSR Nazirlər Kabineti 1967-ci ildə may ayında Kürsü təmizləyici qurğuları kompleksinin tikintisi barədə qərar verib. Əsas məqsəd Bakı, Sumqayıt və ətraf rayonların içməli su ilə təminatını yaxşılaşdırmaqdan ibarət olub. Lakin tikintinin gecikməsi ilə əhalinin içməli su problemi daha da dərinləşib. Vəziyyət yalnız 1969-cu ildə Heydər Əliyevin hakimiyyətə gəlməsi ilə dəyişib. Məhz onun rəhbərliyi altında bu kompleksin birinci mərhələsi 1970-ci ildə yekunlaşıb. Daha sonra ikinci mərhələnin işləri görülməyə başlayıb və bir il ərzində yekunlaşıb. Bu da Bakıda su təchizatının sabitləşdirilməsinə imkan yaradıb. Qeydar Əliyev Heydər Əliyev fəaliyyətini Moskvada davam etdirməsinə baxmayaraq, Bakıda su təchizatının vəziyyəti ilə həmişə maraqlanırdı. Onun nəzarəti altında ikinci kür su boru kəməri də istifadəyə verildi. Kompleksdə suyun təmizlənməsi prosesi ən yüksək səviyyədə və ən əsası təbii mineral tərkibin qorunması şərti ilə həyata keçirilir. Mənbəsi Kür çayı olmaqla, Kür çayından suyu götürülür, birinci radial durulducular sisteminə, nasoslar vasitəsilə ötürülür qarizontal üfüqi durulduculara. Üfüqi durulducularda da 95% su durulma dərəcəsinə çatdırıldıqdan sonra ötürülür süzgəclərə. Süzgəclərdən keçən su litrdə 1.5 mg olmaq şərti ilə təmiz içməli su anbarına ötürülür. Bakının içməli suyunun 15%-i Kürsü təmizləyici qurğu kompleksi ilə təmin olunur. Təmizlənmiş su vasitəsilə Azərbaycanın 6 şəhərində və onlarla yaşayış məntəqəsində əhalinin içməli suya tələbatı ödənilir. Ölkənin su təchizatını daha da yaxşılaşdırmaq məqsədi ilə kompleksdə mütəmadi yenidən qurma işləri aparılır.